Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, xoş gördük sizə əziz izləyicilər. Mövzularla yenə sizin qulluğunuzdayıq. Yenə çalışırıq ki, sizə az da olsa bir xeyrimiz dəysin, bir maarifləndirici bir fikir səsləndirə bilək. Yəni, həmişə dəri xəstəliklərindən danışırıq. İndən belə də Allah qismət eləsə danışacağıq. Bir var xəstəlik haqqında məlumat vermək, bir də artıq bir neçə mövzudur ki, bu toxunuram. O xəstəliklər ki, insanlarımızı yorubdur. Bu xəstəliklərdən biri də herpes viruslarıdır. Anada varsa bir herpes virusu doğuş zamanı uşaq yoluxa bilir. Məsələn, çox insanda görürük, dodaqda uçuqlar olur, vaxtaşırı təkrarlanır. Bu herpes simplex virusunun birinci tipidir. Bugünkü mövzumuz amma bu deyil. Daha çox herpes simplex 2 virusu ilə, genital yolundan, cinsi yolundan keçən xəstəlikdən danışmaq istəyirik. Bu xəstəlikdə genital bölgədə həm qadınlarda, həm kişilərdə belə qruplaşan içi suluq kimi, içi su ilə dolu bir vezikulyar səpkilərdir. Yaranır, yaranmamışdan qabaq ola bilər ki, yerində bir batma, yanma hissi yaransın, sonra səpkilər üzə çıxır. Müalicə eləsən də, eləməsən də, bir iki həftə ərzində üzəri qabıqlayır, sağalır, gedir. Amma yenə gəlmək istədiyim mövzu nədir? Həmən bu herpes, genital herpes səpkilərinin bəziləri, o növündən asılı ola bilər, insanın immun sisteminin durumundan asılı ola bilər, bir çox səbəblərdən asılı ola bilər. İstəyir müalicə alan və yaxud da almaya. Bax, yenə diqqətlə, o demək deyir ki, bütün ilk elə müalicə alan xəstələr birincidən sağalacaq, yox. Bu, orqanizmdən çox asılıdır. Müalicə alan və yaxud da almayan xəstələr, genital herpeslər xroniki formaya keçir. Buna recurrent herpes deyirlər, xronikləşən, restivləşən. Burada nə pisdir? İldə 3 dəfə, 4 dəfə, 5 dəfə, hər 2 aydan bir, hər 1 aydan bir bax bu səpkilər yaranır. Özü pasiyent artıq yorulur bu səpkidən. Artıq özü bilir, çünki genital bölgədə, cinsiyyət üzvündə bir hissiyyat yaranır. Xoşa gəlməyən bir göynəmə, bir ağırlıq, bir dartılma hissiyatı artıq bilir ki, burada səpkilər yaranacaq və psixoloji pasiyenti bu yorur ki, bu nə qədər olacaq belə. Həkimə müraciət edir, müalicə alır, tez sağalma olur, hətta müalicəyə getməsə belə bir neçə həftə ərzində sağalır, amma artıq bilir ki, bu təkrarlaşır, bu pasiyentləri yorur. Bax, buna restivləşən herpes deyilir. Xoşa gəlməyən bir xəstəlikdir, yorucu bir xəstəlikdir. Bəli, burada qeyd eləməliyəm, çox zaman o dərman preparatları ki, həkimlər təyin eləyəcək, çox uzun müddət təyin olunmalıdır. Bunu artıq qəbullanmalıyıq. Çünki görürəm pasiyentlər, doktor, yəqin ki, bunun bir qısa yolu var. Yox, bəzi hallarda, bəzi xəstəliklərdə, bəzi formalarda çox təəssüf ki, qısa yolu yoxdur. Yəni, çox səmimiyyətlə deyirəm, hər bir həkim istəyərdi ki, qısa yolla onu qısa müddətdə müalicə eləsin. Amma belə bir bəzi xəstəliklərdə o preparat, hətta belə deyim, bir il hər gün qəbul olunmalıdır. Hansısa bir doza, məsələn, bir tablet şəkilində gündə bir dəfə. Çox şükür ki, bu dərmanlar heç də mədə bağırsağı çox da belə ziyan eləməyən bir xəstəlik, burası yaxşıdır. Amma uzun müddət qəbul olunmalıdır. Təkrarlaşan herpesin əlamətlərinin, klinikasının üzə çıxdı ya çıxmadı. Yəni, özünü göstərdi ya göstərmədi. Məsələn, xəstəlik yoxdursa dərmanı kəsin belə bir şey yoxdur. Həkimin təyin elədiyi dərman preparatını, həmin o kimyəvi dərman preparatı bu formalarda, ya doğrudan həkim təyin eləyibsə, dermatoloq təyin eləyibsə, sizdə xronikləşən, restivləşən herpesli dərman preparatları mütləq bir il, məsələn, qəbul olunmalıdır. Ola bilər bir ildən sonra həkim baxsın gedişata. Əlbəttə, qan analizi ilə də izlənilir ki, nə qədər xroniki formanın titri nə qədərdir. Bəzən heç qanda özünü göstərmir, amma o herpes vaxtaşırı üzə çıxır. Bax, buna diqqət eləmək lazımdır. İkinci, bu da xoşa gəlməyən bir məlumatlama deməliyəm. Xroniki herpesi, genital herpesi olan insanlarda, əgər herpes səpkisi yoxdursa belə, klinik olaraq tam sağlamdırsa belə, o insanlar yoluxucu sayılır, qarşı tərəfi yoluxdurur. Bax, burası, buna görə mütləq qoruyuculardan istifadə olunmalıdır. Yəni, ailəçilikdə belə qoruyucudan istifadə olunmalıdır. Amma səpkin olan vaxtında ümumiyyətlə cinsi əlaqə olmalı deyil. Bu bir mənalıdır. Səpki varsa, kontaktdan uzaq olunmalıdır. Yoxdursa, qoruyucu vasitəsilə. O vaxta qədər ki, həkim tam sağalmalıdır. Çünki dərman preparatı təyin olunacaq bir il ya 6 ay sonra baxılacaq, bir müddət izlənəcək. Əgər çıxmadısa, bitdi, yox çıxırsa, təkrar yenə bir uzun müddət dərman preparatı təyin olunacaq. Artıq həkimin özünün nəzarəti altında bitdi deyənə qədər bu cür müalicə getməlidir. Və bir də bunu deyim, spirtli içki qəbul edən şəxslərə aiddir. Dərman preparatının qəbulu zamanı indi 3 aydır, 6 ay, 1 il indi bu vaxtını həkim özü təyin edəcək, sizin getdiyiniz həkim. Spirtli içki qətiyyən qəbul eləmək olmaz, çünki dərmanın keyfiyyəti düşür. Çünki sən bunu uzun müddət içdiksə, qanda terapevtik konsentrasiya yaranır və o
o terapevtik konsentrasiyada artıq virusla mübarizə apara bilir. Hansısa bir xoş gündə qəbul olunan spirtli içki o dərmanın dozasını salıb sizin müalicənizi faydasız eləyə bilər. Bax, bunu diqqətə çatdırmaq istəyirdim. Diqqətli olun, belə bir xəstəlik varsa özünüzə diqqət eləyin. Həm də həkiminizlə vaxtaşırı əlaqəni itirməyin. Can sağlığı arzulayıram. Diqqətli olun, xoşbəxt olun. Bu məlumatları da çox insanlar görsün deyə kanalımıza abunə olun. Sağ olun.